Neçə nəfərlə küslüsən? Küsülü deyiləm, mən küslülüyü sevmirəm. Xət çəkmişəm də. Bəs sana, küslü yox, xət çəkmişəm, işte qara xət. Bir də ki, məsələn, mən çörək kəsdiyim insanla dalaşmaq sevmirəm. Hı-hı. Məsələn, hansısa bir rəfiqəmlə və yaxud da bir dostumla sözüm çəp gəlirsə telefon vasitəsilə, məsələn, WhatsApp vasitəsilə, mən görürəm ki, söhbət uzanır, qarşı tərəfin mənə atdığı səsləri Hı-hı. açmadan silirəm. Ha, qulaq asmadan. Hə, çünki... Neçə nəfərdir, Pərvin? Amma qulaq asıb, bilərəkdən qulaq asıb, silib və... Cavab qaytarmışsın. Amma bilirsiniz, o ana qədər uca məndə dolub nəsə ki, mən silmişəm. Yığmışam. Yəni, çox böyük bir şey eləyə bilərsən, mən onu insana bağışlayaram, amma çox xırda bir şey eləyə bilərəm. Oğlan kişi xeylağıdır yoxsa qadındır? Qadın da var, kişi də var. Kişi də var. Amma ən çox qadındır. Kişinin birinin adını deyə bilərsən mi? Deyəm bir dənə, qoy fikirləşim. Oğlum, kim deyim mi sənə? Dostluqdan, nə bilim, Tərlan deyim sənə. Tərlan hansıdır? Sən niyə şov biznesdən? Şov aləmdə deyil? Yox, yox, mənim şov biznesdə elə çox dostum yoxdur. Ha, elə belə adiyiz. Hamı ilə xoş münasibətim var.